Salam, hər vaxtınız xeyir olsun. Hazırda biz Neftçaladayıq. Əlbəttə ki, Neftçalada olmağımızın məhsuldar bir səbəbi var. Belə ki, biz burada Neftçalada Yenikənd kəndində yerləşən Azərbaycan Fish Farm şirkətinin damazlıq balıq artırma zavodu ilə, təsərrüfatı ilə tanış olmağa gəlmişik. Burada müxtəlif növ qapalı su hövzələrini görmək olur və hər birinin içərisində müxtəlif növ balıqlar var, amma xüsusilə nərə balıqları üstünlük təşkil edir. Qeyd etdiyim kimi, balıq artırma təsərrüfatı olduğu üçün ən kiçik balığından ən böyük balığına qədər burada rast gəlmək mümkündür. Elə gəlin bir-bir su hövzələrinə yaxınlaşaq. Hansı balıqlar var, hansı çəkidədirlər, onlarla bir-bir tanış olaq. Elə məsəl üçün burada uzunburun balığını görmək olur. Qeyd etdiyim kimi, hər bir su hövzəsində eyni növə məxsus və eyni ilə məxsus balıqlar var. Buradakı uzunburun balığıdır və 348 uzunburun balığı var. İlləri isə 2021-dir, çəkisi isə 731 kiloqramdır. Qarşıda isə, qeyd etdiyim kimi, xüsusilə nərə balıqları təşkil etdiyi üçün burada nərə balıqlarına daha çox rast gəlmək olur. Burada isə nərə balıqlarıdır. 340 sayıdır, ili 2021-dir, çəkisi isə 1057-dir. Və burada ən kiçik balıqdan ən böyük balığa qədər rast gəlmək mümkündür. Elə burada da həcrimcə, kiloqramca ən iri balıq olan bölgə balığıdır. Burada 60 dənə bölgə balığı var. İlləri isə 2021-dir, çəkisi də 646 kiloqramdır. Eyni zamanda burada biz müşahidə etdiklərimizə əsasən Xəzər sahilində də balıqlar təsərrüfat kimi istifadə olunur. Qarşıda isə burada belə balıqların kürü çıxarılması üçün bir otaq var. Burada isə balıqlardan kürü çıxarılır. Elə gəlin o prosesi də yaxından sizlərə çəkib təqdim edək. Hal-hazırda balıqdan kürü çıxarma prosesini həyata keçirirlər. Gəlin yaxınlaşaq, elə bu proses necə icra olunur özlərindən soruşaq. Salam, hər vaxtınız xeyir olsun. Özünüzü təqdim edin, zəhmət olmasa. Xoş gəlmişsiniz, baş balıqşünas Məhməd Əli Həşimov. Hansı prosesi icra edirsiniz? Necə olur bunlar? Bizdə hal-hazırda nərə kimilərdən olan cökə balığının inkubasiya prosesi gedir. Hal-hazırda dişi balığımız hazırdır. İnşallah az sonra mayalandırıb inkubasiya aparatına tökəcük və bir neçə gündən sonra sürfələrin çıxışını gözləyəcük. İndi biz bu prosesi burada görə bilirik. Çıxardacaqsınız, düzdür? Bir dəqiqə zəhmət olmasa biz də bu prosesi daha yaxından tamaşaçılarımıza çatdıraq. Hal-hazırda cökə balığının kürüsünü necə çıxarılır, onu izləyirik daha yaxından. Bəli, qeyd etdiyimiz kimi burada balıqların kürülərinin çıxarılması prosesi həyata keçirilir və burada yenə də qeyd edirəm ki, müxtəlif növ su hövzələri var və hər birində müxtəlif növ balıqlar var, müxtəlif çəkiləri var və müxtəlif illərə sahibdirlər. Hələ ki, bizim çatdırmaq istədiklərimiz bu qədər idi. Buyurun, söz yenidən sizdədir.